project of the Idarali Foundation. International Mughan Festival. Beynalxalq Mughan Festivali. Azerbaijan State Academic Opera and Ballet Theatre, Baku, Azerbaijan. Mughan Opera, Leyli and Majnun, by Uzeyir Hacıbeyli. Play of Azerbaijan State Academic Opera and Ballet Theatre. Soloists, Agun Bayramova and Sabuhi Ibaev. Shri Jai.
دارم دل بهوده افغان احتیم کالمش هم لالان قفص قیدندم گلزان یارسترم عشق دامینه گرفتار اولالم زار اولوبام نه بلادی کی اونا بویله گرفتار اولوبام اولوبام قدرتم یوق کی قلام کیمسه‌ی شرحی غمی دیل اویه کیم آریزی هجری لبیمار اولوبام اولوبام گردم آیام خورشید حسنی یار اختیارم قالmadı ey sayetek bir yerde durmayan kararım kalmadı ey rahiye çıkar merayancan selam mehsud dedi Şükür ki meksude yettik İntizarım kalmadı, kalmadı ey İlizayarımdan ekim var Bilirsen Bilirem ey Yar yar hal dilimi zar bilirdi Mənə hacət ki qılayam Mənə hacət ki qılım Şərhi sənə hal dilim Dili zarımda nə kim var Dili zarımda nə kim var Bilirsen, bilirim Ah eyledim serbi huramanın içindir Kan ağladığım gönçeyi hendanın içindir Sergeçlerim Kakilmiş gelin ucundan Aşık derin zülfü perişanın içindir Vay ben doldum Vay ben doldum Seri zülfü perişanım görüp İtkiden düştüm Lebiler bir avşanım görüp Sarım
açılır zülfü perişan görcek nitkim tutuluyor gönçe kendalını görcek Açılır didemden Baktıkça sene Kan saçılır didelerimden Bağrım delili Bağrım delili Nabeki Müşkanını görecek Müşkanını görecek Yaşı da zeliyle
bidaya Hər giz rəvişindən olmadı şaya Halı dilini mənə bəyan et Əsrar nihanini əyan et Kim aldı əlindən ixtiyarə Deryada ise sana yedir kan Sen söyle, ben eyleyim sarınca Ey piriye yaşasta hallaşan Her için ermle neyleme Yeah!
yaxşı yayın Görünü yayın surət məhvəşlərin amma Yaxşı yayın nəzər dişləyin Sərin camı yayın yamanlığın Ey eşk içrə əzab olduğun ondan bilirəm ki Hər kimsə ki aşiqdir işi ah fəğandır Durun gedək evimizə Durun gedək evimizə Olur, olur Atala eşkin həvası Məni məcnun edəcəkdir Məni məcnun edəcəkdir Biz sənə leylinin Gedib alıb istərik Olur, olur Atala eşkin həvası Məni məcnun edəcəkdir Thank you.
Yeah.
çok mektemde olurum mektemde olurum tifli hoşnut tifli hoşnut minber gelin artık bu sözü mükerrer etme lütfeyle lütfeyle beni mükedder etme mükedder etme Hoş değil, dünyada bir oğlun ola kabil. Ah olsa eğer sefih serkeş, etvar-ı kerim, hülgüna hoş. Teşne okuna olup nişana, İzhar olay ondan alta ona. Verme, verme Ebu Deysin oğluna
lazım kimleri ere geçsin Mecnun'a verme verme verme. Kabayil senleyen hamının muradı hasil esli nesebim sana yandı hüşmüyeyim geçemeyen verevandır meşhur kabayilem sehadem merufi tevayifem اتادم نخلیم علم سمر ورکی ایزیت منبی گوهر ورکتی حالا دیلرم اترفر اولیم او لیلیل یولان هم ترازی Birlerin eşitmişim senin var kimlerin odur seza var Hüsnü Hüsnüyle inayeti kerem kıl O leliyle dürü göyterem Ey kom içinde bir hırredmend Men kimi esir dami Müşkülde hitabedir hitabin Bilmem Nece Vereyim cevabı Kırbın bilirem Mene şereftir Ama Ama Halafim, acab halafim Mecnun, Mecnun diye tevn eder halayı Mecnun emeni, kızım lalayı Thank you.
deyirlər mənə məcnun, əhl-i aləm. Olsun, mənədir cünüm müsəllə, yarəm. Yarəm, ay, əhlə, əqraşnə məni, ay, bir dələm, bələy əşkdən, yetmədə məni, ay, Zeyləməyə inayətini əhli dərdidəyən Yəni ki, çox bəlalərə qıl müftələyə məni
لیلی، لیلی، پیس، سم سم گر من منیسم نسن سن ای یار یا سن سنیسن که من منیزم من ده اولان آشکار Sən olma fəsane-i xəlaiq Məcnun işi Leyliyə nə layiq Yox, yox Eşid ey vücudu kamil Olsaydı mənim bir ixtiyarım Olmaz idi səndən özgə yarım Dövran ki məni məzadə saldı Bilməm kim idi satan Thank you.
Thank you.
ki giriban eləsəm Mən ayaməm kimlən Mətəyi nə qidərənim Libas yardan Mafia
cevheriye canımın havası. Vəhşilər ilə nədir bu birlik, insan ilə xoş deyil midirlik? Rəhm et, rəhm et, mən zarına mürad qoyma, bu məşəqqəti bəladə. Söylə görmək mənə verən pənd, danayı sən verir xirədmən. Kimsəyə kimsən və nədir bu göftücülər ifadə qatil aruzlər. Dərd məsəyəm, dəva deyilsəyəm, bicanə səyəm, aşina deyilsən. Mən böylə kəlamə tutmazam cuş. Leyli sözü söylə, yoxsa xamur. Sen nasıl, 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 sen nasıl
Cismidən agah olancam vasili canan Hey, my friend.
taleyim yoxdur, bəxtim taleyim yoxdur, mən ki məcnunam. Məcnunda Allah'tan başqa bir əlacı, ona əlac olsa Allah'tan olar. Qəm çəkmə ki, mən olunca sənə qəm xar, yarım bil ki, ən qərib olur sənə yar, ümidi var ol. Sən cəhd elə ki, yar ola sənə mahir, ki, yar olsa mahir, kar olar asan, kar olar. Şəhsiz razı olsaz, bizi dövlət mən dedərəm, simuzər verirəm. Əgər sözlərimi yerə salsanız eylərəm, sizi şəmşirimin sərbinə qurban. Hünər fər hakimundur, məndə cününə qız yoxdur, lazım deyil biz əzərin, əl çəkirik zərindən. Oh, vuruq şəmşirindən, hər nə bilsən et. Afilə qılıncdan, gəl vurma gir səndən. Kim vardır qılınclar, bizlərdə də həl. Dedirəm ki, düşməni məlub eləyim, kim Leylini alıb sənə verdirim. Thank you.
Mecnun'a Allah'tan emir isterdim. Hey, man, I'm home.
rüzgar, ey rüzgar, neylem şem bilmirəm sənə, ey, ey, ümmənə döndü, ey, qan ilə çəşm tərim, hara, başqa sən həm Eyəmin gəl indi başqa sən həm Sün çeşmimə tirək oldu yalın Thank you.
başı vardır ki aşık vardır ki gülür canım feda canlarına meyli canan etmesin her kim ki duymaz canına canını canana vermektir kemal yaşıdır vermeyen yan vermeyen can etraf etmek gelen yoksanına Project of the Darley Foundation International Mughan Festival Beynalxalq Mughan Festivalı Azerbaijan State Academic Opera and Ballet Theatre Baku, Azerbaijan